Günlərin bir günü insanlara deyəcəklər ki, koronavirusun həll yolunu tapmışıq. Maska taxmayacaqsınız, test verməyəcəksiniz, azad olacaqsınız, pul xərcləməyəcəksiniz, pandemiyadan çıxacağıq. Amma bir şərtlə, sizə çip yerləşdirilməlidir. Niyə? Deyəcəklər, bu da sizin sırf sağlamlığınız və qorunmağınız üçündür. Sizin fiziki sağlamlığınızı, qanınızı yoxlayacaq. Sizi testdən, koronavirusdan qurtaracaq. Tam azad, müstəqil olacaqsınız. Publika Az xəbər verir ki, bunu Moskvada yaşayan məşhur ekstrasens parapsixoloq Zirəddin Rzayev son açıqlamasında bildirib. O, öncə görməklə ona ayan olan məqamları bölüşərək dəhşətli proqnozlar verib. Stat. Tarix boyu həmişə dünyanı idarə etmək arzusunda olan insanlar qüvvələr olub. Makedoniyalı İskəndər, Fironlar, Çingiz Xan, Osmanlı İmperiyası və s. İndi çox ölkələr var. Avropa, Amerika, Rusiya, Çin. Hər dövlətin özünün milli təhlükəsizlik sistemi var. Əgər insanları çipləşdirsələr, onunla beynə təsir edəcəklər. Məsələn, bütün insanlar bir adama səs verəcək və hakimiyyət bir əldə cəmləşəcək. Tək dövlət olacaq. Prezidentlər, qubernatorlar kimi olacaq. Elə görünəcək ki, hər ölkə müstəqildir. Rəhbəri var. Əslində isə onların hamısının bir rəhbəri, bir prezidenti olacaq. Hamı onun əmirlərinə tabi ediləcək. Mən sizə sirləri açıram, bir öncə görücü kimi bunları görürəm. Hələ bu informasiyanın az hissəsidir. Hazırda insanları çipləşdirmək üzərində iş gedir. Təzyiqlər var ki, dünyanı bir ələ təslim etsinlər. Hər kəs onu qəbul etsin. O insan özünü Allah kimi elan edəcək. Hələ bilinmir bu plan baş tutacaq ya yox. Mən dua edirəm ki, bu baş tutmasın. Koronavirus pandemiyası ona hesablanıb. Bütün bunlar ona görədir ki, insanların beyni ələ keçirilsin, hər kəs çipləşdirilsin və bütün hakimiyyət bir əldə, bir dövlətdə olsun. Bu elə şəkildə baş verəcək ki, biz heç nə hiss etməyəcəyik. Hazırda bəhs etdiyim gizli təşkilatlar yeni, gizli bir texnika avadanlıq da kəşf ediblər. Bu, yalan detektoru kimidir. İnsanların beynindən keçən fikirləri oxuyacaq, bu cihaz beyni proqramlaşdıracaq, özünə lazım olan fikirləri yazacaq. Biz onların istədiyi kimi düşünəcəyik, onların istədiyi qərarları dəstəkləyəcəyik. Biz elə biləcəyik ki, özümüz belə düşünürük. İnsanların söz və fikir azadlığı olmayacaq. Biz canlı robotlar kimi olacağıq. İndidən deyirlər, hər il COVID-19 vaksini vurdurmalıyıq. Hər il bu təkrarlanmalıdır. Başa düşürsünüz bu nədir? İnsanlar o qədər bunlardan yorulub bezəcək ki, kim onlara desək ki, maska da olmayacaq, peyvənd də, test də, karantin də, sadəcə bircə bu çip olsun. İnsanlar könüllü gedəcək ki, tək bu əzablar bitsin. Odur ki, ümidimiz yaradan adı. Qoy onun istədiyi olsun. Gizli, dünyaya hökmranlıq arzusunda olanların planları buc olsun.